Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Vasif Talıbovun istifasından sonra Naxçıvanda yeni yoxlamalar başlayıb. Artıq Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirliyində də təftişlər gedir. Bakıdan gələn müfəttişlər Maliyyə Nazirliyinin xəzinə şöbəsində ciddi nöqsanlar aşkarlayıblar. Araşdırma sabiq Maliyyə Naziri, indiki baş nazir Səbuhi Məmmədovdan da yan keçməyəcək. Naxçıvan Muxtar Respublikasının Maliyyə Nazirinin müavini Həsən İsmailovun da fəaliyyətində ciddi qüsurlar ortaya çıxıb. Müəyyən olunub ki, nazirlik əməkdaşları mağaza sahibləri ilə qabaqcadan əlbir olub, onlardan nağd pul alır və deyirlərmiş ki, malların qiymətini necə istəyirsiniz, rəsmiləşdirin, biz də sizin saxta göstəricilərinizi qeyd alaq. Naxçıvan Muxtar Respublikasının dövlət qurumlarının auditi aparılır. Buna xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin idarə rəisi Tural Məmmədov bildirib. O deyib ki, 11 dövlət qurumu saytının auditi aparılır. Saytların auditi gələn ilin birinci yarısına kimi yekunlaşdırılması planlaşdırılır. Naxçıvan Muxtar Respublikası dövlət qurumlarının xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti data mərkəzinə köçürüləcək. Naxçıvan Ali Məclisinin rəsmi qəzeti Şərq Qapısı Vasif Talıbovla bağlı xəbərləri internet səhifəsindən silib. Vasif Talıbovla bağlı ən son xəbər 2022-ci il iyulun 17-sinə aiddir. Halbuki ən son 12 dekabrda onun adı çəkilən şəkli olan yazı saytda qalırdı. Həmin yazı və foto Vasif Talıbov və yerli məmurların Heydər Əliyevin abidəsinin ziyarəti ilə bağlı idi. Artıq həmin yazıdan Vasif Talıbovun adı və şəkilləri çıxarılıb. Naxçıvanı İranla sərhədini yenidən bağlayıb. İran ərazisindən keçən Naxçıvan-Bakı-Naxçıvan istiqamətindəki avtobus reisləri davam etsə də, artıq bir neçə gündür ki, Naxçıvan vətəndaşları İrana buraxılmır. Naxçıvan şəhər sakini Xudu Cəfərov deyib ki, dekabrın 21-də İrana keçmək istəsə də onu geri qaytarıblar. O bildirib ki, DTX Naxçıvanda yoxlamalara başlayanda sərhədlər açıq idi. Əhali normal qaydada İrana gedib gəlirdi. Lakin daha sonra İrana gediş gəlişi 15 gündən bir etdilər. Dekabrın 20-sindən isə sərhədi tamamilə bağladılar. Naxçıvan vətəndaşları adətən İrana ya alış-veriş etmək üçün ya da müalicə almaq üçün gedirlər. Vasif Talıbovun istifasından sonra Naxçıvan Muxtar Respublikasında bütün sahələrdə canlanma müşahidə olunur. Naxçıvan sakinləri sosial şəbəkələrdə paylaşımlar edərək Talıbov vəzifədə olduğu zaman tətbiq etdiyi qadağaların aradan qalxdığını, biznes və sahibkarlıq fəaliyyəti ilə məşğul olan insanların rahat nəfəs aldığını deyirlər. Sakinlərdən biri qeyd edir ki, Talıbovun zamanında Muxtar Respublikaya ucuz qiymətə olan elektrik lampalarının gətirilməsi və satışı qadağan idi. O, vəzifədən getdikdən dərhal sonra həmin lampaların satışına start verilib və hazırda Naxçıvanın bütün ticarət yerlərində həmin ucuz lampalardan tapmaq mümkündür. Naxçıvanda qadağan olan lampışqalar artıq bazardadır. Heç inanmırdım. LED lampışqaları 2 manat 50 qəpik ardı. Xüsus lampışqaları qadağan idi. İndi 50 qəpik, 80 qəpik. Ucuz gətirib Bakıdan töküblər Rus lampışqaları. Yox idi buralarda, qadağan idi. Vasif Talıbovun səhhəti pisləşib. Naxçıvan Diagnostika Mərkəzindən verilən məlumata görə, gecə saatlarında Talıbovun evinə həkimlər göndərilib. Vasif Talıbov ağız xərçəngi xəstəliyindən əziyyət çəkirmiş. Xəstəxanadan verilən məlumata görə Talıbovun təzyiqi qalxıb və vəziyyəti ağırlaşıb. Vəzifədən çıxmağı ona çox pis təsir edib. Mənbənin verdiyi məlumata görə Talıbov 2 ildir ki, ağız xərçəngi xəstəliyindən əziyyət çəkirmiş və bu səbəbdən onun dişləri də tökülüb. Xəstəxanadan verilən məlumata görə elə həmin gün Vasif Talıbovun oğlu Seymur Talıbovun da vəziyyəti pisləşib. Həkimlər ona infarkt diaqnozu qoyublar. İndi hər ikisinin vəziyyəti qənaət bəxşdir.
Və sonda dekabrın 27-sinə gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buzlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəzlənəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 771 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 65-75%. Olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər Lənkəran-Astara zonasında yağış yağacaq. Bəzi yerlərdə dumanlı olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 7-12 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 0-3 dərəcə şaxt olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.